Ələsənov niyə çağırmırlar? Nəyə görə? Ələsənov Azərbaycan Respublikasının həm birinci nazirin müavini idi, həm qaşqın komidi. O adam Azərbaycanın xəritəsini, Kəlbəcərin xəritəsini tapa bilmədi. Məni çağırıb orada məni tək göndərirdi. Dilqəm o vaxtı müvəqqəti çətinliklə əsir olur. Götürmüşlər, türmədə idi Dilqəm. Televizorda var o kimi şoxla. Hə, əvvəlcədən. Bəli, əvvəlcədən. Bizi, məni tək göndərmək istəyirdi ora. Sizi ora Ələsənov göndərir. Ələsənovun kabinetindən yola salınıb biz. Yola salınmışıq. Bəli, əlimizə silah verilibdir. Bu şokdur, bax. Bu pistolet yeni... verilibdir. Quluş deyilən pistolet verilib, avtomat verilib, granat verilibdir, bizi yola salınıbdır. Bayağı o getmiş, yerməni çəkib görsəniz də bunun hamısı. Dövlətin sizin getməyinizdən xəbəri olub. Baş nazirin mavini. Bilirsə, onda baxın. Ələsənovda xəritə tapmadı. İki gün ondan zakaz verdilər, haradansa gətirildi xəritə. Kəlbəcərin xəritəsini tapmadı. Baş nazirin birinci mavini. Allah Allah. Kəlbəcərin xəritəsini bilmədi o adam. Nə, Qarabağın xəritəsini lazım olan xəritələri tapa bilmədi. Zakaz verdilər Azərbaycanın xəritə çıxarılan Ceynlər şirkətindən xəritə gəlsin. Getdiniz ora. Orada işlərinizi gördünüz. İşlərimizi gördük, nə varsa. Qaydırdınız, amma Dilqəmə görə mi qaldınız? Dilqəmə görə qaldıq ki, Kəlbəcərin içinə girdik. Biz girməməliydik. Getməməliydik Kəlbəcərin içinə. Biz özümüzün başqa işlərimizi gördük, qaydırdıq. Dilqəm girdi Kəlbəcərdə ki, gecə də yağış yağırdı, ona görə qaldıq. O deyirsiniz ki, girməsəydi, sizin olmalısı qayıdıb üçümüzdə gələcək. Hə, yolumuz üçün çıxıb gəlmişdik də Kəlbəcərdə qaldıq. O gecə çayın qırağında iki gecə qalmamızdıq, bizi neytralı keçib gələrdi. Oradan bir sutkalıq yolumuz qalardı. Hansı ki Dilqəm tutuldu, o neytrala yaxın idi, Cəmilli kəndi. Dilqəm üçün oradan 100 metr o tərəfə neytrala keçirdi. Neytral da bizimkilərin... Bizim hündürlüyün alt tərəfidir. Erməni ilə bizim elə bir çox boşluq keçdiyimiz yerlər idi. İlk dəfə eşidirəm, qurudum. Buyurun, davam. 10 dənə kaseta vermişəm burada. Qarabağa getdiyimiz haqqında, o 2000-ci illərdə, 90-cı illərdə olmayıb kasetalarımız. 2005-dən bəri kaseta çıxıbdır bizim videolar. Yəni gedib çəkib gətiribsiniz. Bəli, onu vermişik. Müdafiə Nazirliyi də qəşəh bilirdi o vaxtı. General alanlar da var. Səfər Əbiyevin başçısı oldu da general alıb. Dilqəm nəyə görə mənə deyirdi ki, üzrə. Bəli, bu bizim şəkilləri oradan çıxardıb özünə generallığı alanlar var. Pul verənlər var bu haqda ki, bizə pul verirdilər o haqda. Səs çıxmayıb bu heç vaxt, indiyənə kimi. Amma bugünkü gündə mən görürəm ki, gülüş vəziyyətinə qalmışam mən Azərbaycanın ortasında. Gülüş vəziyyətə qalmışam. Mən gündəlik 1 manat verib taksi ilə gəlib getməliyəm hospitala ki, iynə dava dərman eləyəm. Bugünkü gündə də Sahil Babayev deyir ki, şeydir. Mən əsir düşən günü. Ələsənova verdiyim 10 dənə kasetanı qoydular sol üstünə. 10 dənə kaseta vermişəm müdafiə nazirin birinci mavinə. Kasetə erməni tutanda orada gətdi qoyduq sol üstünə. Allahu Əkbər. Əli Həsənova verdiyiniz kasetləri orada erməni sizlərə. 10 dənə verdiyim kasetə erməni gətdi qoydu onun da solun üstünə. Xan kəndində. Allah Allah Allah. Buyurun. Gətirdilər onun hamısı qoyaq o tərəfə. Mənim burdan çağırıb apartırmağa vayenisi var idi. Niyə yola salmırdı məni? Əli Həsənov mənim çağırıb nə mi istəyir ki? Məni əsir verməyə çağırırdı. Yaxşı, kasetanı götürdün. Nətər oldu erməninin əlinə? Onu da gəldi, həmən kasetalar çıxdı erməninin əlinə. Ha, qaydılar gözümüzün qabağında kameraya, kompüterdə bax, görsətdilər televizorda bizə. Ki, bax, bu, siz gəlmişsiniz bura, getmişsiniz siz. Bax, bu bayraq əlinizdə, bax, bu atları çəkmişsiniz. Siz, bax, bu işləri buralara gəlmişsiniz.